Nəhayət ki, arzularıma çatdım. Bəli, mən artıq New Yorkdayam. Hündür binalar. Burada Alman dilində yazılıb, amma siz fikir verməyin. Kaş geri olardı, amma bura saxta New Yorkdur. Yəni Almaniyanın Frankfurt şəhəri. Hündür binalarının olduğuna görə New York oxşadırlar. Bura Main Tower'dır. Frankfurt şəhərinin ən hündür binası. Bura gəlib 9 evro ödəyirsiniz və Frankfurt şəhərini zirvədən izləmə imkanınız olur. Bura 55-ci mərtəbədir. Təxmini 240 metr hündürlüyü var. Bina 1999-cu ildə açılıb. Ofis binaları, televiziya və radio anteni kimi də istifadə olunur. Valla dünyada bir çox yerlərdə hündür yerlərə qalxmışam. Hətta Burj Xalifanın belə başına qalxmışam. Ona görə artıq mənim üçün 54-cü mərtəbə adi gözləyir. Keçək şəhərin başqa maraqlı yerlərini görməyə. Frankfurt şəhəri adətən Amerika və Avropa vibe verir. Rəngli binaları və sıx küçələri ilə məşhurdur. Almaniyanın ən aktiv şəhərlərindən biridir. Bura şəhərin simvollarından biri olan Römerberg meydanıdır. Tarixi 1405-ci ilə qədər gedib çıxır. Römer əvvəlcə tacir ailəsinə məxsus bina idi. Daha sonra şəhər rəhbərliyi bu binanı alır və bu günə qədər bələdiyyə binası kimi istifadə olunur. Bura isə Main çayı üzərində yerləşən məşhur dəmir körpüdür. 1869-cu ildə tikilən bu körpü yalnız piyadalar üçün nəzərdə tutulmuşdu. Yuxarıda Yunan dilində yazılmış söz diqqətimi çəkmişdi. Mənası mən dəniz üzərindən yad ellilərin arasına gedirəm. Bura romantik körpü kimi də adlanır. Körpünün kənarlarında bir dənə boş yer yoxdur. Hamısı sevgi qıfılları. Bu gözəl yeri gəzib gördükdən sonra keçirik növbəti maraqlı yerlərə. Bura Bartholomuz kilsəsidir. Kaiserdom, yəni İmperator kilsəsi kimi də adlanır. 13-cü əsrdə inşa edilmiş bu kilsə qırmızı kərpiclə tikildiyi üçün qırmızı rəngdə görsənir. Müqəddəs Roma imperatorlarının seçilməsi və tac qoyma mərasimi burada keçirilmişdir. Musiqi aləti olaraq barok üslublu orqandan istifadə olunur. Mərkəzdə isə küçədə bir ərəb halal sosis satırdı, dadı bərbad idi. Bura isə şəhərin mərkəzidir. Demək olar bu küçəni konkret Targoviyə oxşatdım. Bura isə şəhərin ticarət mərkəzidir, yəni mall. Gənclər yığılmışdı burada breakdən sonra diqqətim bu uşağa çəkdi. Sonra gördüm ola bu uşaq qızışdı. Elədiyi hoqqalara baxın. Köpək qızı, ürək də göstərir. Mərkəzdə də yerə bayraqlar çəkirdilər. Təbii ki, yerdə Azərbaycan və Türkiyə bayrağı yoxdur. Çünki bu iki millət yerdə bayrağı görəndə yaxınlaşıb bayraqları sildirirlər. Hər zaman ayaqüstə dalğalanmalıdır. Vlogumuzun sonuna gəldik, çıxdıq. Bu dəfə Frankfurt şəhərini sizə gəzdirdim. Növbəti ölkə vlogları üçün səhifəmizi izləməyi unutmayın. Hələlik. Before we go, yeah, won't stop, I'm so scared.